İstersen ya ben sana təqdim edeyim. Elə nə olar, təqdim elə məni. Əslində mənim bir eybim var, hər gözəlin olduğu kimi o da eybsizliyim. Mənim bir qonağım var. Kim, kim, hanı? Qonağımız da var. Sonra belə. Atda ya mən. Hə, nədir atdıq belə? Nədir atdıq? Ya. Atata çox yaxşı. Yapışdı. Heç olmaz, siz belə eləməyin. Yenə belə gəlirik. Bu da bura dolandı. Siz belə şeylər eləməyin. Bu da xamır. Mən artıq bir müddət evdən çölə çıxmayacağım. Niyə? Bu videodan sonra tanınacağım. Çıxanda da at ki. Çiğnimdə də belə, yaxamda da vərək, imza paylaşım anı. Yəni səncə bu qədər baxılacaq bu video? Ən azı 2 milyon, 3-4 milyon, 5-6 milyon. Salam əziz dostlar, xoş gördük hər birinizi. Sizi öz əllərimizlə YouTube kanal adından salamlayırıq. Təşəkkür edirik. Əziz dostlar, bugün istədim ki, salamlaşmanı mən yox. Yamin xanım eləsin. Yenə video gərək mən ona xanım deyirəm, amma o mənim bir kankim. Özünün dilinlə deyirəm. İstəyirsən Yamin, sənə təqdim edeyim. Elə-elə, nə olar, təqdim elə məni. Abunətçilərə. Dünyaca məşhur, ünlü, tam bir yıldız, evimizin şirin şəkər, gözəl göcə. Yaxşı, bəsdir, bəs, bəs təriflə. Qoyma. Əslində mənim bir eybim var, hər gözəlin olduğu kimi, o da eybsizliyim. Mən burada pes edirəm, Yamin dilindən deyəcəm, amma Yamin, yaşlıdan tərifləmirəm, heç olmasa dostlarımıza deyək ki, bizə abunə sad olsunlar da. Hə, əziz dostlar, öz əllərimizlə YouTube kanalına abunə olmağı, şərh yazmağı və dostlarınız arasında paylaşmağı unutmayın. Hansı videonu? Xəngəl videosunu. Bugün xəngəl bişirəcək onu. Ay, sağ ol. Demək... Ay, kömüş, xəngəl deysən, amma burada ət var. Ayşə, qonağım var da, ya mən, məşhur bir qonağım var. Kim, kim, hanı? Qonağımız da var. Sənsən də? Bu, ya. Demək, mən bugün bir gözəl dedim də, gözəl, göçək, şirin, şəkər, ballı, duzlu, nəm, dadlı, ləzzətli bir qonağım var. Ətə demirəm, narahat olmayın, ya məndən danışıram. Və ya mən üçün düşündüm ki, mən xəngəli sadə, dədə-baba qaydası ilə hazırlayacağım, o heç, mən o şəkildə yiyəcəm. Amma Yamənə elə sadə vermək olmaz, axı bizdə adət var ki, gələn qonağımızı gözəl qarşılamaq. Hər halda Yamən, biz deməyəcəm, mən qonaq sevər bir insanım, ona görə də sənin üçün babam, qaynatam yəni, öz baxçamızın, məhləmizin meyvəsini dərməyib, narahat olma, xoruzunu kəsib. Yəni sənin üçün... Ətdi xəngəl hazırlayacaq. Hə, kömüş, belə danışdıq. İndi sənin məharətini görək. Qonaq üçün nə bişirəcəksən, necə bişirəcəksən? Tək mən bişirməyəcəm, sənlə eləyəcəm. Əlini qana batıracaq sən. Başlayaq. Başlayaq. Hazırsınızsa, əziz dostlar. Bir daha qeyd edirəm, kanalımıza abunə olmaq, şərh yazmağı və bu videomuzu dostlarınız arasından paylaşmağı unutmayın. Biz başlayaq. Öncə ətimizi doğrayaq, qoyaq qaynasın. Daha sonra isə xəngəl məsələsinə keçərik. Toyuğumuzu doğruyuruq. Bəli. Saxlar da. Pişidir, ət gəlsin. Ət istəyirəm. Gəl, gəl. Bu şey yeməyi. İndi kanki. Gözləndir. Əlini çək, kanki. Abunəçilər, kankimlə toyuğu doğradıq. Bir dənə ürəyə qaldı, ürəyində gecək.
Ha, bu da ürək. Aha, yemin. Demek bunun üstüne su tökəcəyik. Dostlar, mən düzü deyirəm, ət yeməməyə çalışın, az yiyin. Ama ki, her zaman dediğim bir şey var. Şəhər toyuğu, şəhərin mal əti, şəhərin qoyun ətini yemeyin deyirəm. Eğer kənddəsinizsə və o malın, heyvanın yediyindən xəbərdarsınızsa, gəzirsə, yəni hansısa məsafələr qət edirsə, onu ürək rahatçılıqla yiyə bilərsiniz. Yəni uzun sözün qısası yəni. Uzun sözün qısası. Biz bu toyuğu yiyə bilərik. Bəli, bəli. Amma qatmamaq şərti ilə. İndi yəni üzərinə suyu əlavə eləyəcəyik. Bir buğum qaynadacağıq. Sonra onun birinci suyunu kənara tökəcəyik. Daha sonra isə ikinci dəfə su əlavə edəcəyik. Bişənə kimi suyu çəkilənib, çəkilib həlim olana kimi ətimiz bişəcək. Daha sonra isə soğanını əlavə edəcəyik. İndi yəmin, bu vəzifəni sənə verirəm. Üzərinə su tökürsən, üstünə çıxana kimi. Əziz abunəçilər, diqqətli qulaq asın. Gedirəm. Hə, könül. İndi isə xəngəlimizə keçid alaq. Xəngəlimizə gedən ləvazimatlar nədir? Bizə açıqla. Hə, biz, bunun üçün bizə, yəmin, un lazımdır. Duz lazımdır, su lazımdır, xəmiri üçün. Bir də soğan sarımsaq lazımdır. Dədə baba qaydası ilə. Amma indi işi bölmək lazımdır. Sən, sən hansını istəyirsən? Xəmiri yoğurub, yuxanı yaymağı, yoxsa soğanı soyub, doğrayıb, qızartmağı? Ən yaxşı mən soğanı doğrayım, qızardım. Mən elə bilirəm ki, sən xəmir yoğurmaqda ustasan. Yəni qabaqki videolarından da belə görsəniz. Soğan doğrayıb, ağlamaqda da ustayam. Aferin. Ona görə belə eləyir əziz dostlar. İndi mən xəmiri yoğururam və ya mən soğanı soyub doğrayıb. Onun üçün sənə qab verirəm. Buyur, sənin qabları. Doğrayarsan, zibilini yığarsan, nə istəsən elə. Xəngəl üçün soğanlarımız. Balaca olsa yaxşıdır, yəni orta boy. Başlayırıq doğramağa. Doğru, hələ söz. Solmamış doğru. Təxmini yəmin, nə qədər un lazım olar səncə? Elə eləyək ki, külfət doysun. Yəni, mən çox xəngəl yeyənəm, ha. Sən də xoşlayırsan? Bəli, bəli. Çox elə ki, yarısını mən istəyəcəm. Bəs, bu qədər bəs. Bir kilo un. Bəs eləyək. Bəs eləmək seni yoğurarı. Yaşqı da zəyim, mənim gəlir. Nə qədər çox eləsən, o qədər yaxşı. Sonra tanınacağım. Çıxanda da atki, çiğnimdə də belə, yaxamda da vərək, imza paylaşım abi. Xalzat da qoy. Bir dənə burama xal. Nə var axı, tanınacaq bundan sonra. Yəni səncə bu qədər baxılacaq bu video? Ən azı 2 milyon, 3-4 milyon, 5-6 milyon. Ən azı 2, 3, 4, 5 getdi, Yamən getdi. Yamən tutanı eşq olsun. Ağaldı Yamən, inşallah deyək. Ya mən bilirsən də növbəti videolarımda inşallah hədiyyəli eləyəcəm. İnşallah. Aktiv olan iştirakçım kim olsa, kitab hədiyyəsindən tutmuş bu hədiyyəsinə kimi eləyəcəm. Yəqin ki, birinci yerə sən çıxarsın. Təbii ki. Yəni bu da qohumluq əlaqələri, yəni şey yaram da, olsa deyim. Yarışmanın şərtlərini sonra deyərəm. Ya mən artıq mənim xəmirim hazır olmaq üzrədir. Mən soğanları soyuram. Biraz yumşaq eləməkdə fayda var, çünki yeyəndə rahat olsun. Süya, mən qutardım. Mən də qutardım kömüş. İkimiz də yeyəndə bitirdik. Əla. İndi bunu kündəliyəcəm yəmin. Yəqin ki, sən də yuyub doğrayacaqsın soğanı. Bəli, soğanlarımızı doğrayacaq. Tamam. Thank you.
Yəmin, 8 ədəd kündəmiz var. Əla. İndi bunları biraz gözləyəcəm, üzərinə süfrə örtüb. O müddətdə gəl soğanını qızartmağına sənə kömək edeyim. Daha sonra isə yuxalarımı yayacaq. Əli, bıçaq kömüşüm. Geldim Yamen, geldim. Yetir özünü kömüşüm. Dire Yamen, soğanlarınız bitti. Əziz dostlar, artıq soğanı qızartmağı yəqin ki, hər birimiz bilirik. Videom çox uzun olmasın deyə soğan necə qızardı, onu göstərməyəcəm. İndi Yamen, bunu aparıq, soğan qızarsın. O müddət ərzində mən əllərimi yuyum və yuxalarımı yayım. Və suyu qoyub qaynasın. Sonra da bişsin. Yək. Yamen, indi mən kündələrimi yayacağım. Sən də görüm, hazırlaşmışsan. Bəli, sarımsaq qatığı hazırlayacağım indi. Aha, o müddətdə də yəni mən düşünürəm ki, suyu qoyaq qaynası və duzumuzu da əlavə eləyək. Mən indi duzu əlavə eləyəcəm və başlayaq şimdi görək. Belə Yamen, ilk yufamız hazırdır. Və bunu sərəcəm bura. İndi ikinciyə keçək. Yamen, bax mənim əzizim. Bir gün evlənib gedəcəksən, yuva quracaqsan. Bax indi nə örgü. İnşallah. Böyük başın səni örgətsin. Mahram. Yuxa yaya bilsən Yamen. Həqiqətən. Ama maraqlıdır ki, yəni gömüləcəyəsiniz. Aha. Aha, sonra yəni. Sonra buradan beni tutsan. Yəni. Haləm dəyinir, dəyinir. Əzizim mənim, bak. Buraları unutma bilmək. Yox, gəl, gəl, gəl. Gəl, örgədəcəm bəs. Buna baxanlar da bilsin də. Bak, yəni. Bir dənə bax, örgətmə olmasın deyəcəm, amma elə örgətməyəsin. Bax, Yamen, belə atırsan, gətirsən axıra kimi, biraz da möhkəm edirsən, bassan və bunu aşırdırsan və yapışır yuxa. Bax, bu şəkildə. İndi yapışmasın deyə unuyuruq. Gəl, indi buradan eləsən. Elə görür. Belə? Hə. Biraz möhkəm etsən, da çox da elə ki, aça bilək sonra. Onu yapışdır. Sıdı belə. At da Yamen. Hə, yatır atıq belə. Nədir atıq? Bax Yamen, buradan tutursan, gətirsən Yamen. Bax, bunu belə at da. Hə, indi buradan elə et Yamen. Hazıram. İndi bax. Belə gəldik. Aha. Buradan. Ay, sağ ol. Çəkdik. Halal, da alqışlayın da. Tamacacılarımız da bizi izləyirik. Sən Yamen. Artıq hazıram. Pişirə bilərik. Növbətisini sən yayasın ha. Hazırsansa? Hə, könül, indi bunu da sərəcəksən, bu yuxaqdır. Bunu, Yamen, hazırdır, bax. Bunu biraz aşağı eləyəcək. Bax, belə. Biraz bunun bu hissəsinə oturacaq ki, yapışmasın üstəki. Sonra bunu gətirəcək. Və bu şəkildə. Bax, belə. İndi gəl, sıra sənin idi, söz vermişdir. Bunu tökürük. Hazıram. Sənə kündə verirəm. Buyur. Bax, əvvəlini belə edirsən. Üstündən biraz basırsan, ayısı. Qurbalanır. Sonra bu şəkildə yay. Başlayıb. Yay mənim tələbəm. Biraz güc tətbiq elə də yəni. Ay, sağ. Belə. Ay, sağ.
tam ortada yerdə. Tərəfdən gedək ki, gedəndə başa. Aha. Hə, bu qədər bəsdir. Yəni indi bunu bir-birinə dolamasan da belə. Hə. Sonra da atırıq. Möhkəm üstündən basa-basa. A, at. Atdıq. Burada belə. Hə, birini deyəcəm. İndi burdan belə atırıq. Hər tərəfli eləyirsən ki, yumru alınsın. Mən tərsinə atma dizim. Hə, bük. Gətir, bax. Gətir, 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 gətir. Axırda at. Baba, yox. Belə. Hə, anladım. Bir şey sırrı. Aha. İndi belə. Apar, apar, apar. Axıra kimi. Ay, sağ ol. İndi burası görsən əyridir. Əyri qalan yerindən elə ki, düzəlsin. Hə, yumrulasın. Aha. Möhkəm apar, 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 apar. Axırda. Ay, sağ ol. Vaa. Öz-özünə aşiq olan yeganə insan. Ya ata-ata çox gülür. Yapışdı. Hep olmaz. Siz belə eləməyin. Çox atmayın. Yavaşca. Всё. Mən daha rəngə girməyə taqətim qalmayıb. Ya mən bunu sən özün yiyəsən. Bura dolandı. Siz belə şeylər eləməyin. Bizə məlum atın. Mən getdim ya, mən yoxsum. İndi belə dolaşdı. Bu görüm. İndi belə fırlayırıq. Beləsinə buradan ataq. Belə-belə dumur deyilir. Örgənəməsən səni almayacaqlar, örgənməsən. Öyrənməsək də qaynanamız pişirə bilməz. Doğru söz. Afərin. Mənə afərin. Buradan götür, özü gələcək. Bax, buradan götür. Biraz da sıx-sıx dola. Aha, dünyada görünməmiş hadisə. Bax, belə ay sol, dart özünə bax, dart özünə. Aha. Ay sol, fırla fırla. Bax, paxra kimi fırla, sonra atasın. Fırla fırla, at. Ay sol, indi bunu biraz möhkəm çəkirsin. Çox gözəl. Əla. Buradan elə də, və bura qaldı. İlk yuxam olsa da çox super alındı. Aha. Çəkir-çəkir, özünə çəkir. Bara qədər çəkilir. Geç, get, get, get. Laf axıra kimi gələndə atasın. Hazırsınız? Xəmirimiz. Oxu, məlindən çıxacaq. Bu da xamır. Hə, əziz xanımlar, işdən qorxmayın. Hər şeyin asantı yolu var. Əldən iti olun, mənim kimi. 5 dəqiqədə öyrəndim. Vsio. Pişirəcəm. Sizin üçün bir dəfə deyirəm. Belə, baxın, diqqətlə. Aha. Diqqətlə baxın bura. Gördünüz? Bu da belə. Asaddır. Bir dəqiqə. Növbəti bir qonağımız var. Wow, ki. İnanılmaz. Girməyin kadra, xayş eləm xanım, sizi təqdim etmək istəyirəm. Aha. Elki, nə edirsən? Ayəti, indi siz bilmirsiniz söhbət kimlə gəlir, yəni mən təqdimatımı eləyim. Dünyacan məşhur. Bəli, bəli. Sözünü deyən, bütün, istəyir Azərbaycan olsun, istəyir Antarktida olsun, tərq eləmir. Xəritənin bütün bölgələrində tanınan, xına aparıcılığında öz sözünü deyən, qızlar üstündə dava eləyən. Şox, şox. Xınamı o aparam, bəli, şox, şox. Saitlar yazan yaxşı mənada, gündə bir xəbər çıxır, Günay xanım oxunan elədi, Günay xanım. Yəni, yoldaşın dilindən desək, Cənnət xanımı, Cənnət çiçəyinin məşhur dünya şöhrətli aparıcısı Günay. Günay, Eltim deyim də, nə olar? Deyir, deyir. Eltim Günay. Günay, xoş gəlmişsən. Siz heç Elti ilə belə zarafat eləyən qız görmüşdür. Yəni, şirirəyi. Xeyr, bu bir həqiqətdir. Mən sözün düzünü deyirəm, əzim. Azərbaycan filmə... Mən sözün düzünü deyirəm, əzim. Neyin siz burada mənsiz? İşə getdiyim yerdə bir də baxdım ki, xamır açırsınız, özdə mənsiz. Ya, mən xərmi yuxa örgədirdim. Amma bağışda sənin də yanında bir abur olduq. Can bacı, bu nədir? Yuxa açmağa çalışırdı. Sən bitir birini də mən eləyim qaçım. Mən bitirmişəm. Sən
sen bitirirsen. Bitirirsen. Günahın yanında bu, söz deyemeli bir. Bu hazır formasıdır. Bu hazır formasıdır. Bu ne yani istesek kıçını kıçını eləmək üçün belə əzüz püşüz edirsiniz. Qonağın damanı qoysunuz. Qonaqda bətbək ne? Aa, bu bantik makaronlardandır. Ay, bəli, bantik makaron. Sadə istəmirsiniz. Bilirsən da, yeni trenddir. Bantik makaronlar, bantik yuxa olub. Hə, bantik yuxa Yamin xanımın əlindən. Yamin, onu da bunu götürək. Biz masamızı, dörd ayağımızı, oxlovumuzu Günay xanıma verək. O olan yerdə bizə söz düşməz. Bəli. Ona görə biz mən yavaş-yavaş gəlinlərimdən soruşa-soruşa ki, üç bacı dolmasını necə bişirirlər. Aha. Hamısını öyrətdim üç bacı dolması bişirməyə. Qoy indi də xəmirimi açım görsünlər ki, yuxa da aça bilirəm. Günay, biz sağ söz deyənmərik. Ona görə yəni nə də olsa təcrübəm var. Hə, bu arada üzürü sayın hardasa bir 10 ildir, həqiqətən 10 ildir yuxa açmıram. Yox, Günay, üzür sat, yox. Bir dəqiqə. Yox, dostlar. İşə müdaxilə eləyib, gəlib, məni biabır eləmə. Yoxsa şərh bölməsinə elçilərlə bağlı başqa şey yazar. Deyərlər, bilmirsən. Qoy da görsünlər də ki, qoy qızlar görsünlər ki, mən xınada elçilərimi tərifləyəndə boş yerə tərifləmirəm. Ya, amma gəl. Əli də yaman yüngül də. Qız, bir dəqiqə saçını yola çək. Buyur, Günay. Gəl. Gəlim, say. Səhva alaqsa kündə. İsmilə. Haydi mənim canım. Aha. Bu arada nəzərə alın ki, iş xanımım olduğum üçün... Qadır hansına? Məcbur, məcbur. İsmilə. Aha. İndi bir abur olacağım. Amma yenə də inşallah ki, amma məncə qızlar üçün çox maraqlıdır ki, sən necə yuxarsın? Hə, Günay xanım, işə getdiyim yerdə mənim həvəsimə baxın da. Qaçıram ki, ofisə gedəm, nəyisə düzəldəm, quram. Birdən buna nə deyirlər? İlti paxıllığı. Gördüm eltim xəmir yayır. Bəlkə mənə paxıllığı məzdin, çəkən sən olasın. Gördüm eltim xamır yayır, dedim, mən niyə geri qalım? Aha. Hə. Aha. Qız, inşallah biabır olmaram. İndi burada ayellər, ayobalar mahnısı gəlir. Yo, yo, elə qoy. Rahat aha görsünlər ki, Günay xanım nəyir? Yuxa yayır. Daha doğrusu xəngəl. Mənim ən sevdiyim yeməkdir. Günay, inarsan mənim də ən çox sevdiyimdir. Düzgün xəngəl adı gələndə dünyalar dəyişir, axan sular durur. Müdaxilə edeyim mən də. Həyat yoldaşım, çəkir. Xınada qızlara sual verildim ki, o işbacı dolmasını qazın üstündə qarşısın, sən kimi götürəndə. İnşallah mən işbacı dolması bişirməmişəm, Allah qaynamın canına sağlıq versin. Evdə böyüyümdür. Mətbəx tamamilə qaynanıya baxır deyə. Mən müdaxilə eləmirəm, amma arada bir tutur da. Bu arada ürəyimdən keçdi sizlər üçün bir iki günə gözəl bir türk böreğinin yerli formasını hazırlayacağım. Onu da icat eləmişik. Müdaxilə eləsə ölərik. Mənim ay Allah bir abur oldum. Mənim açdığım yuxuya bax. Bu Günay. El ailəm nə deyəcək buna? Nə deyəcək, nə deyəcək? Amma 10 ildə açmayan üçün yaxşıdır da Günay. Amma olsun, yuxa aça bilməsən də olsun. Əsas odur. Rus dili, İngiliz dili, Türk dili, super. Ərəb dili, super. Azərbaycan dili, super. Elçi bunu tərifləyəndə belə tərifləyə gələk. Ay bacım, bir hələ ev işi də görür. Daha nə istəyirik biz bunlar? Bəsdir, Günay, valla bəsdir. Yəni sən yerinə gəlib çatan kimi bizə bir əliyyə ömür lazımdır. Sən bu yaşda... Qoy görüm qadın alım. Deyəsən, ya mən bacısı olduğumu burada göstərməliyəm ki, mən də qırçınlı yuxa. Bunu ilk dəfə biz edirik. Mənim həşrimə baxın, ay xanımlar. İşə getdiyim yerdə eltivə paxıllığını tutub yuxaşmağım gəldim. Öz aramızdan buna deyirlər, buna deyirlər. Elənməsi eltiyəm yəni. O öz yerində, o öz yerində. Əl məharatın bildirməlisən ki, yəni Kəlbəcər qızısan. Bu lazımdır. Canım mənim, bunu demək atırsan belə. Atdım. Birinci bunu belə mən əlim altında olsun. Eltim. Aha. Sadəcə biraz sürətli yaymaq lazımdır ki. Ha, tez açılsın. Tez açılsın. Hə, sən danışsan deyə elə bilsən yenə xınadayıq. Xınada deyilik. Öz əllərinizlə YouTube kanalındayıq. Bu arada abunə olsunlar. Mən də su istifadə edeyim. Dostlar, bax bu videoda baxış az gəlsə. Şərh az gəlsə. Oxloy nə mən deyəcək. Videom paylaşılmasa bir daha Günayın xınabacılığını tərifləməyəcək. Çox da ehtiyacım var idi. Yox, niyə? Tərifə hamının ehtiyacı var. Hamının ehtiyacı var.
sen işte maynam. Her halda sevgi yine sözünü deyir. Aramıza girer, bize pis gözle bakan gözler çıksın. Orada da ocak yanıyor, ocakta da yansın. Allah bizi ayırmasın Aziz. Amin, amin, amin. Hoş günlerinizde. Sağ ol, çok sağ ol. Kızlar gel, bu arada könlümün kanalına abone olun, özellerimizle. Orada düzdür, benden pişirmir bu yemeği. Çünkü ben kaçırdım, benim vaxtım olmadı. Yaman Hanım konak olarak geldi. Kız gel, Yaman Hanım da tanıyacaksınız. Birçok kızların xınasına parıbdı. Hatta Yaman'ı görəndə kızlar deyirdi ki, Günay Hanım'dan daha güzel geldi. Ne yalan, onun sayesinde ben de deyirdim güzelleşmiş. Demə, demə. Kaş desem, burun desem, göz desem, hamısı Yaman Hanım'da. İntası yok, aransan güzel özmem. Getdim. Sevirik seni. Sağ olun. İşin avan da olsun. Hə Yaman, Günay getdi, yenə biz eləməliyik bunları. Aha, ətimiz bişmək üzrədir. Tam suyu çəkiləndə götürəcəyik. Kömüş bitdi yufamız. İndi kömüşüm. Aycım. Yaymağı öyrətdin, bəs kəsməyi. Orası önəmlidir. Yaman, iki cürə kəsirik biz. Bir sənə mən kəlbəcər deyəm, bizdə iki cürədir. Bir uzun uzun kəsir, bir balaca-balaca, dörkünç-dörkünç. Biz adətən belə eləyirik. Bax. Bu şəkildə gəlirik. Bu belə. Yerdə qalanı sənə verəcəm. Ya belə çızıqlar atırlar, çinə çizgilər bax belə. Uzun-uzun qoyursan. Ya da bax belə kəsənlər var. Hissə-hissə? Hə, bax belə balaca-balaca elə dörkünç-dörkünç. İndi bilməm sən hansı xəngəli xoşdursan, uzun yoxsa yarpaq xəngəli? Yarpaq xəngəli. Hə, onda elə sən belə eləyək. Bak bu senin sevdiğin kimidir. İndi ala bunu da sen kes. Çalış bu mesafeleri gözle de biri yeke biri balaca olmasın. Aha. Ela. Yok sen bu işi bacardın. Yaya bilmesem de kesmeye bildim. Can. O çok balaca oldu. Biraz buradan götürelim. Ay sağ ol. İndi dört künçük kes. Heç nə olmaz, heç nə olmaz, narahat ol. Bizə niyə elə olur ya mən? Çünki sən bıçağın ucunu çəkirsən. Bak ucum, və belə belə. Bildin? Aha. Ucunla eləmə də bıçağı tam tut. Ay, sağ ol. Dostlar, nəhayət ki suyumuz qaynadı, da yandım. Hə, indi ya mən. Qazana qatma. Aha. Şimdi biraz da yağmen 3 gündə atırıq. Bu 2 gündəydi, biri də buradadır. Qazanımız 3-cü gündəmiz. 3-3 pişirəcəyik. Və sonuncular. Aha. 3 gündəmiz. Şimdi ağzını örtürük. Daşanda artık biləcək ki, pişmək üçün. Xəngəlimiz bişdi. Yaman, indi mən süzəcəm bunu. Ehtiyatlı olun, ayaqlarınızdan gözləyin. Yaman, ayağını gözləyin. Tamamısını tökmürük, əzilməsin. Ehtiyatlı olmaq lazımdır, çünki çox qaynardır. Pişəcəyik. Ya mənə bax, xəngəli elə xoşlayır ki o. Ya mən sulu xoşlusan, susuz. Sulu da yaxşıdır. Ya şunda birini sulu, birini susuz edək. İndi onu tut. Xəngəlimizi tökdük. Bunu da biraz belə yayırıq. Bunu süfrəmizə. Və ikinci xəngəlimizi süzək. Birini ətdi, birini də ancaq soğanını sarımsaqla yeyəcəyik. İkisini də sizə göstərəcəyik. Huh! Huh! Yandı! Belə. Oy, çox qaynardı. Gözünün əzi dostlar, bir dənə çox qaynardı. Ehtiyatlı olun.
Kəfkirlə yığaq. Aha. Sığ kəfkirlə. Bol sarımsağı xoşlayırsan? Bol sarımsağı. Mən də. Əlavə edəyəm. Aha, mən də soğanımızı əlavə edəyərəm. Dadı da necə? Məhtəşəm necə olacaq. Bir şeyə baxara ya mən. O da gəldi, tam da baxmağa. İndi soğanımızı əlavə edirik. Yəmin, indi birini ancaq qatıq sarımsaq, birini isə həm qatıq sarımsaq və ət deyirik. İndi bunu ət deyirik. Gəl, bunu belə eləyək. Biraz bəzəklə eləyək. Belə. Və mənim sevimli qonağım. Sənin üçün xüsusi olaraq əti də qoyacağım. Ye gör, necə dadır. Çox gözəl görsənir, yox ya mən? Hə. Əla. Çox möhtəşəm alınır. İndi tamına baxaq, sonra qərar verək. Ya mən, yeməyimiz hazırdır. Həyəcanlıyım, yək. Yək, başlayaq. Qiymət ver bizə. Ay, maşallah. Alqış. Alqış. Sağ olun, sağ olun. Əl-əlinə sağlıq. Yaxşı, əzim, qoy bunu yerə yeyək. Ardından önlü. Sağ olun. Sən əlinə ye. Necə dadlıdır.